6 iyun çərşənbə axşamı saatlar 10 tamamı göstərir. Salam Bakudasız. Sabahınız xeyir, gününüz uğurlu olsun. Əziz tamaşaçılar, dünya və ölkə gündəmindən danışacağıq. Bizi həmçinin sosial şəbəkələrdə də canlı yayımda izləyə bilərsiniz. Şərh hissəsi ixtiyarınızdadır. Fikirlərinizi, şərhlərinizi yaza bilərsiniz. Əziz tamaşaçılar, əsas başlıqlara bir qədər nəzər salaq. Mövqelərimiz atəşə tutulub, bir qədər sonra danışacağıq. Qarabağda antiterror əməliyyatı yenidən gündəmdədir. Daha detallı bir qədər sonra məlumatımız olacaq. Paşinyan Rusiyaya niyə gedir? Bəli, yenidən Rusiya səfəri gözlənildi. Səbəb barədə ətraflı məlumatımız olacaq. Paşinyan demişkən, Ermənistanda əsir saxlanılan hərbçilərimiz var. Hər birimiz məlumatlıq bu barədə. Onlardan son xəbər var. Hərbçimizin məhkəməsi keçiriləcək. Dırnaqarası məhkəmədən, saxta bir məhkəmə prosesindən söhbət gedir. Detallı məlumatımız olacaq əziz tamaşaçılar. Ardınca dünya və ölkə gündəmindən, belə desək, Ukrayna və Rusiya gündəminə keçid eləyəcək. Ukraynada su elektrik stansiyası məhv edilib. Rusiya tərəfindən yeni nələr var? Hücumlar və əks hücumlar nə yerdədir? O cümlədən Ukraynadan canlı bağlantı vasitəsilə də sizə məlumat verəcək. Diqqətiniz bizdə olsun. Gəlin başlayaq əziz tamaşaçılar. İyunun 5-i saat 22:50-dən iyunun 6-sı saat 04:40-adək Ermənistan silahlı qüvvələrinin bölmələri İsti su Basarkeçər rayonunun Göysu yaşayış məntiqələri istiqamətlərində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstisu, Gədəbəy rayonunun Qalakənd yaşayış məntiqələrində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan bir neçə dəfə atəşə tutub. Müdafiə Nazirliyindən bu barədə məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa, qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Ağdam, Xocavənd, Füzuli və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqeylərinin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Əziz tamaşaçılar, İrandan bu ölkədəki diplomatik missiyamızın fəaliyyətinin bərpası ilə bağlı bir neçə müraciət daxil olub. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov bildirib. O, səfirliyimizə hücuma görə aparılan istintaq prosesi haqqında daha detallı məlumat verib. Gəlin izləyək. 2023-cü ilin yanvar ayında Tehran şəhərində Azərbaycan səfirliyinə qarşı törədilmiş terror hadisəsi nəticəsində şəhidimiz olmuşdu. 2 nəfər əməkdaş yaralanmışdır və növbəti gün səfirliyin tam heyətlə Tehran şəhərindən təxliyə edilməsi barədə qərar qəbul edilmişdir. Çünki təhlükəsizlik baxımından yəni bu vəziyyətdə insanların orada saxlanması həm insanların, diplomatların, həm ailə üzvlərinin düzgün hesab edilməmişdir. Azərbaycan tərəfinin təbii ki, cinayət işi ilə bağlı olaraq gözləntiləri var. Biz bunu açıq şəkildə İran tərəfinə çatdırmışıq. Ən tez bir zamanda cinayət işi üzrə istintaqın başa çatdırılması və günahkarların, sifarişçilərin aşkarlanaraq onların cəzalandırılması. İran tərəfinin bizə verdiyi məlumata görə cinayət işi hələ davam edir. Yəni, hər hansı bir konkret nəticələr barədə hələ ki danışmaq tezdir. Ancaq biz gözləntilərimizi açıq şəkildə bildirmişik. Biz hesab edirik ki, bu iki ölkə arasında təbii ki, münasibətlərə çox mənfi təsir edən amildir və eyni zamanda bizə bir neçə dəfə İran tərəfindən diplomatik missiyamızın fəaliyyətinin bərpa edilməsi barədə müraciətlər daxil olmuşdur. Ancaq təbii ki, bu məsələlər hamısı bir-birindən asılı olan məsələlərdir və Azərbaycan tərəfi tam əmin olmalıdır ki, cinayətkar, sifarişçilər müəyyən edilməlidirlər və onlar ən sərt formada cəzalandırılmalıdırlar. Və Azərbaycan tərəfinə bununla bağlı olaraq bütün zəmanətlər sözdə deyil, real əməldə verilməlidir. Bundan sonra da yəni növbəti addımlar barədə danışmaq olar. Bəli, dəyərli tamaşaçılar, Ceyhun Bayramov İranda saxlanılan azərbaycanlı tələbə barədə də danışıb. Xarici İşlər Nazirliyinin sözlərinə görə onunla görüşün təşkili istiqamətində işlər aparılır. İzləyək. Səfirlik fəaliyyətini dayandırandan sonra Azərbaycanın diplomatik təmsilçiliyi İran İslam Respublikasında çox məhduddur. Bu yalnız Təbriz şəhərində baş konsulluğun çox məhdud şəkildə əməkdaşlarından gedir və hələ yanvar ayının sonunda Azərbaycan tərəfi bu səyahət xəbərdarlığı etmişdir
və xüsusi bir ehtiyacı olmadan vətəndaşlarımızın belə bir səyahətlərdən çəkinməsinə çağırış etmişdir. Bütün bunlara baxmayaraq, həmin hadisə barədə məlumat daxil olarkən dərhal sonra həm Bakı şəhərində Nazirlik tərəfindən İran Xarici İşlər Nazirliyinə bu barədə nota təqdim edilmişdi. Eyni zamanda bizim baş konsulumuz Təbriz şəhərində fəaliyyətə keçmişdir və kifayət qədər uzun müddət çəkdi həmin şəxsin taleyi barədə ümumiyyətlə məlumatlar verilməsi. Həftələr sonra biz məlumat aldıq, rəsmi məlumat aldıq İran tərəfindən ki, həmin adam saxlanılıb, o ittiham olunur və onunla bağlı olaraq cinayət işinin aparılması barədə məlumat daxil olundu. Tələbə ilə İranda olan baş konsulluq əməkdaşları arasında əlaqə var. Eyni zamanda fəaliyyət o istiqamətdə davam etdirilir ki, fiziki olaraq görüşün təşkil edilməsi, eyni zamanda tələbənin ailə üzvləri ilə də mütəmadi şəkildə Xarici İşlər Nazirliyi əlaqə saxlayır və məsələ bizim nəzarətimizdədir. Davam edirik. Mayın 28-dən iyunun 4-ünədək müxtəlif saatlarda qeyri-qanuni erməni silahlı dəstəsi həm də Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən ordumuzun mövqeyləri atəşə tutulub. Fortifikasiya qurğuları quraşdırmağa cəhd göstərib və kəşfiyyat xarakterli uçuşlar aparıblar. Bütün bu faktlar həm sülhməramlıların fəaliyyətsizliyi və himayəsi fonunda separatçıların təxribatlar hazırlanmasından həm də Ermənistan hərbi siyasi rəhbərliyinin hələ də qeyri-konstruktiv mövqeyini davam etdirməsindən xəbər verir. Bu isə ordumuzun növbəti dəfə antiterror əməliyyatı həyata keçirməsini yenidən gündəmə gətirir. İzləyək. Ermənistan ordusu kifayət qədər zəif bir döyüş potensialına malik olduğu üçün maksimum 2-3 günlük həm də lokal bir istiqamətlərdə müqavimət potensialına malikdir. Odur ki, hər iki istiqamətdə, həm sərhəddə, həm Qarabağ sərhədi rayonu ərazisində ermənilərin gələcəkdə bu təxribatlardan çəkinməsi üçün daha təsirli və adekvat addımlar atmaq məcburiyyətindəyik və mən hesab edirəm ki, bu addımlar yaxın günlərdə atılacaq. Təbii ki, sülhə təhdid yaradanların himayə edilməsi təxribatlara rəvac verən əsas amillərdəndir. Baş verənlərə sülhməramlıların göz yumması, hətta onların müşahidəti altında separatçıların Xankəndi Xəlfəli Qaybalı yolu ilə döyüş mövqeylərinə növbəti dəfə hərbi yüklərin daşınması təxribatların məqsəd yönlü olduğunu sübut edir. Bu isə sülhməramlıların da Ermənistanın da üzərlərinə götürdükləri missiyanı yerinə yetirmədiyini bir daha ortaya qoyur. İzləyək. Azərbaycanın ortaya qoyduğu iradə qətiyyətlidir, irmənalıdır və dəyişməzdir. Bu mövqeyimizə görə qısa müddət ərzində Qarabağdan bütünlüklə separatçı qüvvələr, silahlı, qanunsuz silahlı şəxslər ərazidən tərk edib çıxmalıdırlar və çıxmayacaq şəxslər, Azərbaycan qanunvericiliyinə tabi olmaq istəməyən şəxslər, indiyə qədər imzalanmış üç tərəfli bəyanatların tələblərinə əməl etmək istəməyən şəxslər Azərbaycanın müvafiq qurumlarının legitim hərbi obyektinə çevrilir, hədəfinə çevrilir və onlara qarşı da Azərbaycan dövləti öz qanunvericiliyindən, konstitusiyasından və beynəlxalq hüququn prinsiplərindən irəli gələrək antiterror əməliyyatı həyata keçirmək hüququna sahibdir və bu hüququ heç bir güc, heç bir dövlət məhdudlaşdıra bilməz. Bəli, bir sözlə, sadalanan faktlar terrorçuların təxribatlardan əl çəkmədiyini, əksinə, yeni məkirli planlar hazırladıqlarını nümayiş etdirir. Bunun bütün məsuliyyəti isə təbii ki, həm kriminal ünsürlərə qol qanad açan Rusiya sülhməramlılarının, həm də Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Əziz tamaşaçılar, Ermənistanın baş naziri Nikol Paşinyan iyunun 7-sində Soçiyə səfər edəcək. Bu barədə Ermənistan hökuməti məlumat yayıb. Bildirilir ki, səfər 3 gün davam edəcək. İyunun 7-9-da baş tutan səfər zamanı Paşinyan Avrasiya İqtisadi Birliyinin hökumət başçılarının iclasında iştirak edəcək. Xatırladaq ki, daha əvvəl mayın 25-də Rusiyada səfərdə olmuşdu Paşinyan və bu növbəti bir səfərdə əziz tamaşaçılar. Belə də təbii ki, detallar barədə də məlumatımız olacaq. Biz isə elə Ermənistanla bağlı xəbərlərlə davam edirik. Aprelin 10-da
Yolu azaraq Ermənistan tərəfinə keçən hərbçilərimizdən biri Hüseyn Axundovun məhkəməsi keçiriləcək. Söhbət təbii ki, saxta bir məhkəmə prosesindən gedir. Erməni mətbuatı xəbər verir ki, qarşı tərəf hərbçimizi Göya Zəngəzurda Mismalibdin kombinatının 57 yaşlı mühafizəçisi Hayrapet Meliksetyanı qətli yetirməkdə təqsirləndirib. Yalançı cinayət işi üzrə məhkəmə prosesi Zəngəzur Baş Yurisdiksiya Məhkəməsinin hakimi Napolyon Ohanyana həvalə edilib. İlkin dinləmələr günü iyunun 9-u saat 16:00-a təyin edilib. Detallı məlumatımız olacaq. Baxaq görək bu saxta məhkəmə prosesi, bu saxta cinayət işi hara kimi davam edəcək. Əziz tamaşaçılar, yeri gəlmişkən, təbii ki bu Ermənistan tərəfinin antihumanist rəftarıdır, amma Azərbaycanda baxaq görək vəziyyət necədir. İnsan hüquqları üzrə müvəkkil Səbinə Əliyeva və Ombudsmanın işgəncələrin qarşısının alınması üzrə Milli Preventiv Qrupunun üzvləri Zəngilanın Rəzlərə kəndi ərazisində Azərbaycan dövlət sərhədini pozmağa cəhd edən erməni diversantlara baş çəkiblər. Ombudsman aparatından bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçuları Hovaqimyan Harut Yuriki və Qazaryan Karin Aşuti konfidensial qaydada qəbul olunub, müraciətləri dinlənilib. Hər iki şəxsin saxlanma şəraitindən və rəftardan şikayətləri olmayıb. Onlar yaradılan şəraitə görə Azərbaycan dövlətinə minnətdarlıq eləyiblər. Başçəkmə çərçivəsində saxlanma şəraiti yerində araşdırılıb. Onlara beynəlxalq hüquq normalarına uyğun hüquqların, lazımi tibbi psixoloji xidmətin təmin olunduğu müşahidə edilib və özləri də bunu təsdiq eləyiblər. Saxlanılan şəxslər üçün kameralarda öz dillərində bədii ədəbiyyat və informasiya materialları da yerləşdirilib, əziz tamaşaçılar. Belə. Belə bir indi sizə sitatı çatdıracağam. Deyir, təəssüf ki, ermənilərin anlayışında belə bir stereotip var ki, istənilən azərbaycanlı onlar üçün təhlükədir. İllərlə bu qorxu və düşüncə ilə yaşayıblar. Buna görə də təsəvvür edə bilmirlər ki, bu həqiqəti əks etdirməyən fikirdir. Bu sözləri erməni Fəal İşxan Verdiyan Laçın yolundakı sərhəd buraxılış məntəqəsinin fəaliyyətini Baku TV-yə şərh eləyərkən bildirib. İzləyək. Buna görə də sərhəd buraxılış məntəqəsinin fəaliyyət göstərməsi şərti təhlükə kimi qəbul olunur. Əslində isə Laçın-Xankəndi yolundakı məntəqənin mövcudluğu münasibətlərin normallaşması üçün çox vacib faktordur. Çünki bu, kimin ərazisinin hardan başladığını, kimin harda dayanmalı olduğunu müəyyən edir və bununla da sərhəd qoyulur. Bu isə Azərbaycanla Ermənistan arasında daha əvvəl mövcud olmayıb. Bu siyasi addım yaxın gələcəkdə öz töhfəsini verəcək. Məntəqə ermənilər üçün heç bir təhlükə daşımır. Biz görürük ki, necə sivil və düzgün qaydada fəaliyyət göstərir. Ermənistanın buna etirazını anlamıram, çünki Qarabağa heç bir adiyyəti yoxdur və təhlükəli hər hansı bir şey gözləmək yanlışdır. Sağlam məntiqlə düşünsək, sərhəddə məntəqənin olması iki ölkə arasında giriş-gəlişi rahat və sərbəst təmin etmək üçün yaradılan beynəlxalq qanunlara uyğun vəziyyətdir. Ermənilər bunu anlayıb qəbul etdikdən sonra başa düşəcəklər ki, azərbaycanlılarla ünsiyyətdə olmaq rahatdır. Армян, как только армяне поймут, что с азербайджанцами можно вот так. Verdiyan həmçinin qeyd eləyib ki, Qarabağın erməni əhalisi azərbaycanlı hərbçilərin fəaliyyətini qəbul etdikdən sonra Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti yerləşdirilən Rusiya sülhməramlı kontingentinə ehtiyacı qalmayacaq. Belə. Davam edirik əziz tamaşaçılar. Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanın And içmə mərasiminə gedən Ermənistanın baş naziri Nikol Paşinyan öz ölkəsində tənqidlərə tuş gəlib. Baş naziri tənqid edənlərin arqumentlərindən biri də Paşinyanın Ərdoğanın inaqurasiya mərasimində güya alçaldılaraq ikinci sırada İlham Əliyevin arxasında oturdulmasıdır. Ermənistan Xarici İşlər Nazirliyinin başçısı Ararat Mirzoyan parlamentin komissiya iclasında hakimiyyətin oponentlərinin ittihamlarına cavab verib və deyib ki, Paşinyanın ikinci sıraya oturması adi bir protokol qaydasından irəli gəlib. Bütün baş nazirlər ikinci sırada oturmuşdu. Onların arasında Ərdoğan üçün heç də az əhəmiyyətli olmayan Macaristan baş naziri Viktor Orban da var idi. Mirzoyan deyib ki, bu cür protokol əhəmiyyətli məsələlərə reaksiya vermək doğru deyil. Belə. Əziz tamaşaçılar, Türkiyə demişkən, Türkiyənin Konya şəhərində yerləşən aviabazada müxtəlif ölkələrin hərbçilərinin iştirakı ilə keçirilən Anadolu Ankası 2023 beynəlxalq axtarış xilasetmə təlimi başlayıb. Əvvəlcə təlimin ssenarisi
və keçiriləcəyi ərazi. Hazırlıq prosesi, təhlükəsizlik qaydaları, həmçinin müxtəlif mərhələlər üzrə icra olunacaq tapşırıqlar barədə briefing təqdim olunub. Qeyd edeyim ki, iyunun 6-sına qədər davam edəcək beynəlxalq təlimdə ölkəmizi Azərbaycan Hərbi Hava Qüvvələrinin pilotları, texniki heyəti və aviasiya vasitələri ilə yanaşı Azərbaycan Hərbi Dəniz Qüvvələrinin və xüsusi təyinatlı qüvvələrin hərbi qulluqçuları təmsil edəcəklər. Salam Bakudasız, bir daha sabahınız xeyirli olsun. Buraxılışımıza dünya gündəmi ilə davam edirik. Əziz tamaşaçılar, baxaq görək dünyanın müxtəlif nöqtələrində nələr baş verir. Ən əsası da Ukraynada. Bəli, Ukraynada Kakhovka su elektrik stansiyası məhv edilib. Bu barədə video görüntülər Telegramda yayılıb. Kherson vilayətinin Rusiya silahlı qüvvələrinin nəzarət etdiyi hissəsində yerləşən elektrik stansiyasının kim tərəfindən vurulduğu və ya partladıldığı dəqiq bəlli deyil. Faktlarla bağlı Ukraynanın Cənub Operativ Komandanlığı Rusiyanın stansiyanı partlatdığını açıqlayıb, Novaya Kakhovka şəhərinin qondarma meri Vladimir Leontiev isə görüntülərə rəğmən məlumatı ümumiyyətlə təkzib edib. Şəhərdə sakitlikdir, buna rəğmən Ukrayna Prezidenti Volodymyr Zelenski Kakhovka su elektrik stansiyasının bəndinin partladılmasına görə Milli Təhlükəsizlik və Müdafiə Şurasının iclasını çağırır. Çox qəribə bir situasiyadır ki, partlayışdan şəhər meri xəbərdar olmadığını deyir. Digər tərəfdən ölkə prezidenti isə məsələ ilə bağlı müxtəlif, belə desək, iclaslar çağırmaq məcburiyyətində qalır. Halbuki ortada da real görüntülər var. Gəlin həmin o görüntülərə nəzər salaq. Davam edirik, əziz tamaşaçılar. Rusiyadan xəbər verəcəm sizə. Rusiyanın Belqrad vilayətində toqquşmalar davam edir. Bilirsiniz, vəziyyət gərgindir. Rusiya Könüllüləri Korpusu və Rusiya Azadlıq Legionunun döyüşçüləri Rus əskərlərini əsir alıblar. Bu barədə görüntülər Telegram kanallarında yayılıb. Onu da xatırladım, mayın 22-sində Rusiya Könüllüləri Korpusu və Rusiyaya Azadlıq Legionunun döyüşçüləri ilk dəfə olaraq Rusiya sərhədini keçərək Belqrad vilayətinin Krayvoranski rayonuna daxil olmuşdular. Döyüşçülər müraciətlərində bildiriblər ki, onlar ölkələr arasında hərbisizləşdirilmiş zona yaratmaq və həm vətənlərinə Putin rejiminə qarşı mübarizə apardıqlarını göstərmək istəyiblər. Döyüşlər əlbəttə ki, davam edir. Xatırladım ki, vəziyyətlə əlaqədar Kadyrov təklif etmişdi ki, Belqrada çeçenləri göndərək. Görək təbii ki, vəziyyət necə yekunlaşacaq, Kreml rəhbəri Rusiyanın daxilindəki çatları necə örtbasdır edəcək. Bizə isə kənardan hələ ki prosesləri izləmək qalır və detallı məlumatları da sizlə bölüşməyə qalır xəyəs tamaşaçılar. Belə, Belqrad demişkən, Belqrad vilayətində Rusiya qoşunlarının Belqrad əməliyyat qrupunda aparıcı mövqe tutan polkovnik Andrey Stesev öldürülüb. Məlumatı Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi də təsdiqləyib əziz tamaşaçılar. Məlumata görə qvardiya polkovniki Andrey Vasilyeviç Stesev Novaya Tavolzhenka kəndində öldürülüb. Əvvəllər o, Rusiya Hərbi Hava Qüvvələrinin 104-cü Hava Desant Hücum Alayının komandiri olub. Bunda nəzərinizi çatdırmış ulaq. Təbii ki, vəziyyətin bu dərəcə gərgin olduğu göz önündədir. Biz təklif edirik ki, əməkdaşımız Mübariz Aslanovla bağlantı yaradaq, əziz tamaşaçılar və son informasiyaları bir qədər ondan eşidək. Ardınca elə Rusiyadan, Belqraddan və digər ərazilərdən məlumatımız olacaq sizə. Mübariz, sabahınız xeyirli olsun. Haradasınız? Buyurun, eşidirik sizi. Sabahınız xeyirli olsun, İslam. Mən hazırda Ukraynada, Poltava vilayətinin Xarkov vilayətli sərhəd bir hissəsindəyəm. Ötən gecə, demək olar ki, bütün Ukrayna boyu, ötən axşamdan etibarən hava həyəcan siqnalı, o cümlədən Xarkov şəhərinin vilayətlə bir yerdə Rusiya ordusu tərəfindən raket atəşinə tutulması fonunda Ukrayna ordusu təxminən 5 istiqamətdə əks hücum əməliyyatına cəhd elədi və nəticədə Donetsk vilayəti istiqamətində, Kherson vilayəti istiqamətində müəyyən irəliləyiş əldə etdi. Bunun ardınca isə gecə səhərə yaxın Rusiya ordusu tərəfindən Kherson vilayətində Kakhovka su anbarı, böyük bir su anbarı da partladıldı və hazırda Kherson vilayəti, o cümlədən Zaporojye vilayəti istiqamətində ciddi, böyük bir humanitar fəlakət yaranıb. Yəni, Dnepr çayının həmən istiqamətində, sağ və sol sahilində onlarla yaşayış məntəqəsi, o cümlədən Kherson şəhəri su altında qalma təhlükəsi yaranıb. Hazırda oradan Kherson vilayətinin
Kherson vilayeti hərbi administrasiyasının rəhbərinin səhər saatlarında verdiği açıqlamaya görə həmin ərazidən insanların təcili təhliyyəsi təşkil olunur. Lakin bu nə qədər bütün insanların oradan təhliyyəsini tam çatdıra biləcəklər, bilməyəcəklər, bu bir qədər sual altındadır, amma ona cəhd edirlər. Və hətta bu humanitar fəlakət nəinki ərazinin su altında qalması, eyni zamanda Zaporojye Atom Elektrik Stansiyasında su ehtiyatsızlığına getirip çıxara bilər və bu da çox ciddi təhlükədir həmən elektrik stansiyasının fəaliyyəti ilə bağlı. Hazırda həmən ərazidə, həmən bölgədə vəziyyət olduqca gərgindir, olduqca ciddidir. Yaxın bildirilir ki, yaxın 11 saat ərzində əgər bunun qarşısı alınmasa regionda 1945-ci il, daha doğrusu 2-ci Dünya Müharibəsi ərəfəsində Rusiya ordusunun o vaxt da Dnepr çayında su anbarını patlatmışlar. Ondan sonra regionda Şərqi Avropada ikinci böyük bir su fəlakəti olacaq. Hazırda hətta indiki dəqiqələrdə o da bildirilir ki, Kherson şəhərinə, Kherson şəhəri ətrafında artıq kifayət qədər xeyli zooparklar, o cümlədən yaşayış məntəqələri artıq su altında qalıb. Orada insan tələfatı və mülki obyektlərin dağıntıları da var. Yəqin ki, bununla bağlı yaxın vaxtlarda dəqiq statistikanı açıqlayacaqlar. Hazırda vəziyyət bu şəkildə ciddidir. Demək olar ki, ümumiyyətlə İslam son bir həftədə dayanmadan hər gün bütün Ukrayna üzrə əvvəlki aylarla bilirsiniz ki, fevral-mart ayında müəyyən qədər bir sabitlik yaranmışdı. Müqayisədə demək olar ki, bütün Ukrayna üzrə hər gün, hər saat hətta gün ərzində 3-4 dəfə hava həyəcan siqnalı verilir bütün ölkə üzrə. Paytaxt Kiyevdə daxil olmaqla əsasən hazırda yerləşdiyimiz ərazi Xarkov vilayəti, Kherson vilayəti, Donetsk vilayətinin Ukrayna nəzarətində qalan hissələr dayanmadan Rusiya ordusu tərəfindən raket atışlarına məruz qalır. Donetsk vilayətində Toretsk şəhərində vəziyyət olduqca gərgindir. Ora demək olar ki, Baxmut şəhərindən sonra növbəti dəfə mühasirəyə düşmək təhlükəsi var. Buna baxmayaraq ötən gün axşam və gecə saatlarında Ukraynanın silahlı qüvvələrinin əks hücum əməliyyatı nəticəsində müəyyən qədər orada Rusiya ordusu ciddi itki verib, amma yenidən onlar hücumu bərpa etməyə cəhd edirlər. Vəziyyət bu şəkildə gərgindir. İslam. Hədin Mübariz, təşəkkür edirik bu informasiyalar üçün. Çox sağ olun. Sağ olun. Əziz tamaşaçılar, buraxılışımıza davam edirik. Şərqi Avropa Bürosu üzrə müxbirimiz Mübariz Aslanov idi. Təşəkkür edirik bu informasiyaları bizlə bölüşdüyü üçün. İndi Rusiya ordusunun Belqrad vilayətinin sərhədyanı Novaya Tavoljanka qəsəbəsinə nəzarəti itirdiyi təsdiqlənib. Bu barədə məlumatı Belqrad qubernatoru Vyacheslav Gladkov təsdiqləyib. Bu günə olan məlumata görə hələ ki ora daxil ola bilmirik. Rayon rəhbərinin hesabatına görə 100-ə yaxın adamın orada olduğunu bilirəm, deyir. Ümid edirəm ki, vəziyyəti dəyişən kimi biz əhalini kəndi tərk etməyə razı sala biləcəyik, deyə qubernator vurğulayıb. Bu barədə görüntülər sosial mediada yayılıb, Rusiya isə Belqrad vilayətində Rusiya Könüllülər Korpusu və Azad Rusiya Legionunun davam edən hücumlarına necə cavab verəcəyini bilmir. Bu barədə Müharibənin Tədqiqi İnstitutunun yaydığı hesabatda deyilir. Burada qeyd olunur ki, bütün bunların nəticəsində Kremldə çaxnaşma yaranıb. Rusiya Müdafiə Nazirliyi öz növbəsində üsyançıların Belqrad vilayətindən Ukrayna ərazisinə sıxışdırıldığını bildiriblər. Belə, yeri gəlmişkən, əziz tamaşaçılar, təbii ki, digər tərəfdən Ukraynanın da əks hücumu gözlənilən idi və normaldır da Rusiya tərəfi ən azından göya artıq Ukrayna ordusunun geniş miqyaslı bir əks hücumunun başlandığını, lakin Rusiya ordusunun qarşı tərəfin həmlələrinin qarşısını aldığını bəyan edib. Nazirliyin məlumatında deyilir ki, güya Ukrayna ordusu Cənubi Donetsk cəbhəsində 5 istiqamətdə hücuma keçib. Hücumda 6 mexanikləşdirilmiş və 2 tank batalyonu iştirak edib. Nazirlik iddia edir ki, əməliyyata güya Ukraynanın strateji ehtiyatlarına aid 2 briqada cəlb olunub. Hətta Ukraynanın hücuma keçdiyi 5 istiqamətdən birindəki komanda idarəetmə məntəqəsində şəxsən baş qərargah rəisi Valeri Gerasimovun özünün olduğu bildirilir. Nəticədə güya Ukraynanın hücum cəhdi tam uğursuzluğa düşər olub, 250 Ukraynalı döyüşçü, 16 ədəd tank və zirehli texnika məhv edilib. Ancaq rəsmi Kiyevnə Rusiyalı blogerlərin və Birləşmiş Ştatlar Müharibə Araşdırmaları İnstitutunun Rusiya müdafiəsinin birinci xəttinin yarılması, bir neçə yaşayış məntəqəsinin azad edilməsi barədə xəbərə, nə də Rusiya Müdafiə Nazirliyinin bəyanatına şərh verir. Bu arada Ukrayna Silahlı Qüvvələrinə informasiya dəstəyi verən Start.com Telegram kanalı Ukrayna əhalisinə xəbərdarlıq eləyib. Kanal belə bildirib. Rusiya informasiya müharibəsi çərçivəsində
Güya Ukraynanın geniş miqyaslı əks hücuma keçdiyi və uğursuzluğa düçar olduğuna dair kütləvi dezinformasiyalar yaymağa başlayır. Buna görə Start.com əhalini yalnız Ukrayna hərbi siyasi rəhbərliyinin rəsmi açıqlamalarına inanmağa və istinad etməyə çağırıb. Belə. Əziz tamaşaçılar, biz isə buraxılışımızı elə Rusiyadan olan xəbərlərlə davam edirik. Bəli, Rusiyada. Hakim Vahid Rusiya Partiyası, Dövlət Dumasının deputatı, MDB, Avrasiya İnteqrasiya və Həmvətənlərin İşləri üzrə Komitə Sədrinin birinci mavini Konstantin Zatulinin bəyanatları ilə bağlı məsləhətləşmələrə başlayıb. Narazılığa Zatulinin Ukraynadakı hərbi əməliyyatın məqsədlərinin hələ də yerinə yetirilməməsi ilə bağlı sözləri səbəb olub. Deputatın sözlərinə görə, Ukrayna münaqişəsi ilə əlaqədar Rusiyada təkcə sənayi deyil, bütövlükdə həyat hərbi vəziyyətə keçməlidir. O, əlavə eləyib ki, Rusiya Ukraynada münaqişə başlanında qarşıya qoyduğu məqsədlərin heç birinə çatmayıb. Nəşir bildirib ki, vəziyyətlə Vahid Rusiya Partiyasının sədrinin birinci mavini Vyacheslav Makarov məşğul olur və baxılan tədbirlər arasında Zatulinin Dövlət Dumasının Komitə Sədrinin birinci mavini vəzifəsindən məhrum edilməsi və partiyadan qovulması da var. Onu da qeyd edeyim, Zatulin ermənilərin ilk növbədə Azərbaycandakı separatçı qüvvələrin havadarı sayılır, adını tez-tez də mediyadan eşidirik. Belə. Əziz tamaşaçılar, davam edirik. Deməli, naməlum şəxslər Rusiyanın regional radio dalğalarına sızaraq Ukrayna qüvvələrinin bir sıra sərhədyanı rayonların ərazisinə güya işğalla bağlı Prezident Vladimir Putin adı və səsi ilə Rusiya vətəndaşlarına təcili müraciət ünvanlayıblar. Burada söhbət hərbi vəziyyətin tətbiqindən və tam səfərbərliyin elan edilməsindən gedib. Rəsmi Moskvanın bu təxribata cavabı gecikməyib. Kremlin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov hadisəyə münasibət bildirib və bunun xakir hücumu olduğunu deyib. Putinin radioda yayımlanan səs yazısı xakir hücumudur. Bugün Putin heç bir müraciət etməyib, deyə Peskov bildirib. Bəzi mənbələr isə videonun deep fake texnologiyası əsasında hazırlanıb və yayım dalğalarının qanunsuz ələ keçirilməsi vasitəsilə efirdə yayımlandığını qeyd ediblər. Maraqlıdır. Əziz tamaşaçılar, indi müharibə başlayandan təbii ki, biz Ukrayna üzərində uçan İran dronlarını da görürük və bu və digər şəkildə hər nə qədər müharibənin əvvəlində İran tərəfi təksib eləsə də, əslində məlumatlar öz təsdiqini tapmışdı ki, bəli, Rusiya İranın pilotsuz uçan aparatlarından istifadə edir. Amma sənədlər məsələsi təbii ki, daha da məsələni dəqiqləşdirməyə gətirib çıxarır. İranın Rusiyaya silah satdığını ümumiyyətlə sübut edən bir müqavilə ortaya çıxıb. Silah müqaviləsi adı açıqlanmayan təhlükəsizlik mənbəyi tərəfindən Sky News agentliyinə təqdim edilib. Agentlik iddia edir ki, 2022-ci il sentyabrın 14-də imzalanan 16 səhifəli sənəd dəyəri 1 milyon dollardan çox olan silah satışını ehtiva edir. Müqavilə artilleriya və tank mərmiləri, eləcə də raket hissələrinin satışını əhatə edir. Mənbə sənədin 100% həqiqi olduğunu bildirib. Sky News sənədləri mayda Britaniyaya səfər edən Ukraynanın baş naziri Denis Şmigala və Böyük Britaniyanın xarici işlər naziri James Cleverley-ə göstərdiyini bildirib. Bax belə. İran demişkən, əziz tamaşaçılar, İranın Ekspertlər Şurasının 96 yaşlı sədri Ayətullah Əhməd Cənnətinin bir fotosu sosial şəbəkələrdə gündəmə çevrildi. İranlı tənqidçi jurnalist Abbas Əbdi Ayətullah Əhməd Cənnətinin fotosunu sosial şəbəkə hesabında paylaşaraq, bugünkü İranda güc strukturlarının əsl mənzərəsi başlığını yazıb. Fotodan belə görünür ki, Ekspertlər Şurasının 96 yaşlı sədri müstəqil şəkildə hərəkət edə bilmir və o, 3 nəfərin köməkliyi ilə səhnəyə çıxarılır. Hazırda ekrandadır foto. Və onu da deyim, Əhməd Cənnəti 80-ci ildən Konstitusiyanı Qoruma Şurasının üzvü, 1992-ci ildən isə sədridir. 2016-cı ildən Ekspertlər Şurasına sədrilik edir. Bu səbəbdən də Əhməd Cənnəti İran siyasətini formalaşdıran əsas şəxslərdən biri hesab olunur. Belə. Əziz tamaşaçılar, dünyanın digər şəhərlərində baş verən hadisələrə bir qısa və sürətli şəkildə nəzər yetirək, ardınca Salam Bakuda ölkə gündəmindən danışacaq. Qırğızıstanda dövlət çevrilişinə cəhd edən qrup saxlanılıb. Yerli media xəbər verir ki, saxlanılanların sayı və şəxsiyyəti açıqlanmayıb. Bildirilib ki, cinayətkarlar respublikada hakimiyyəti zorla devirmək niyyətində olub. Qeyd edək ki, Qırğızıstanın Milli Təhlükəsizlik Dövlət Komitəsi və Daxili İşlər Nazirliyi hadisəyə hələlik münasibət bildirməyib.
Latviya hökuməti sərxoş sürücülərdən müsadirə etdiyi 66 avtomobili Ukraynaya tədarük edib. Bildirilib ki, müsadirə edilən avtomobillərin Ukraynaya verilməsi haqqında qanun 2023-cü ilin fevralında qəbul olunub. Bundan əvvəl Latviya Dövlət Gəlirləri Xidməti müsadirə edilən nəqliyyat vasitələrini hərraca çıxarırdı. Ukrayna hökumətinə təhvil verilən avtomobillərin markaları açıqlanmır. Ukrayna Xarici İşlər Naziri Dmitri Kuleba ölkəsinin əks hücumunu həyata keçirmək üçün yetərincə silah-sursat aldığını açıqlayıb. Onun sözlərinə görə, əks hücum Ukraynanın qələbəsi ilə başa çatacaq. Lakin nazir əks hücumun başlama vaxtı ilə bağlı suala cavab verməyib. Aselsan İdarə Heyətinin sədri Halik Görgün Müdafiə Sənayesi İdarəsinin sədri təyin edilib. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan sərəncam imzalayıb. Dövlət başçısının digər əmri ilə Türkiyə Quru Qoşunlarının komandanı General Musa Avsevər, Silahlı Qüvvələrin Baş Qərərgah rəisi İbrahim Kalın isə Milli Kəşfiyyat Təşkilatının rəhbəri vəzifəsinə təyin edilib. Şahzadə Harry 130 ildən sonra Britaniya Kral ailəsinin məhkəmədə ifadə verən ilk üzvü olacaq. Financial Times xəbər verir ki, məhkəmə Daily Mirror nəşrinə qarşı prosesin bir hissəsi kimi keçiriləcək. Belə ki, Şahzadə qəzetin təşkil etdiyi qeyri-qanuni məlumat toplanmasının qurbanı olduğunu iddia edir. Həmçinin özünün ağır depressiya və paranoya dövrlərinə görə günahlandırır. Harry həmçinin iddia edir ki, onun həyatı ilə bağlı 1996-2010-cu illər arasında dərc edilmiş 140-a yaxın məqalədə qanunsuz yollarla əldə edilmiş məlumatlar var. Bu il həcc ziyarətində 2,6 milyon zəvvarın iştirak edəcəyi gözlənilir. Belə ki, COVID-19 pandemiyasının başlamasından bəri ilk dəfə olaraq zəvvarların sayına qoyulan məhdudiyyətlər aradan qaldırılıb. Bu il zəvvarlara kömək etmək üçün rekord sayda 14 min heyət üzvü, eləcə də 8 mindən çox könüllü fəaliyyət göstərəcək. Məkkə şəhərinə həcc ziyarətinin iyunun 26-sında başlaması gözlənilir. Ziyarətin təşkilatçıları 40 milyon litr zəmzəm suyunu paylamaq üçün 30 mindən çox məntəqə yaradıb və hər gün zəvvərara ən azı 2 milyon şüşə təqdim ediləcək. Bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Əziz tamaşaçılar, salam Bakudasız. Dünya və ölkə gündəmindən danışırıq. Dünya gündəminə nəzər saldıq. Rusiya-Ukrayna məsələsindən danışdıq. Sıra gəldi çatdı. Ölkə gündəminə görə ölkəmizdə nələr baş verir? İyunun 5-də əziz tamaşaçılar, Gəncə Ağır Cinayətlər Məhkəməsində Tovuz rayonunda 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Hakim Dadaş İmanovun sədrliyi ilə keçirilən iclasda hökm oxunub. Hökmə əsasən İlkin Süleymanov 18 il müddətinə azadlıqdan məhrum edilib. Onu da qeyd edeyim ki, prokuror çıxışında İlkin Süleymanovun 20 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. İlkin Süleymanov son sözündə ittihamları qəbul etmədiyini və barəsində bəraətin mümkününün çıxarılmasını xahiş edib. İlkin Süleymanovun vəkili belə açıqlama verib. Baxaq. ...18 il verdi, prokuror 20 istəmişdi, sağ olsun... ...Bövəl Ötvəkdə tam haqqını təsdiq elədi əslində. 20 il istəmişdi prokuror, o da... ...hələ biz şükür eləyirik ki, prokurorun dilinə 1-2 il aşağı düşüb bu. Yaxşı ki, elə 20 il də saxlamadı. Amma əlbəttə bizim... ...gələcək addımlarımız... ...apellyasiya məhkəməsi, ondan sonra da... Baxacaq ki, sonra Ali Məhkəməyə verəcək. Bir dənə də olsun, müdafiə tərəfinin sübutlarına heç bir qiymət verilmədi. Hətta ittiham tərəfinin topladığı və müdafiə tərəfinin xeyrinə olan sübutlar belə nəzərə alınmadı. Məsələn, belə götürək ki, qan məsələsi ilə bağlı biz məsələ qaldırmışdıq ki, o ikinci qrup məsələsi qeyri-müəyyən məsələdir. Sonra liflərdə olan problemlər var idi, hansı ki, onlar şübhəli məqamlar idi və təhsiləndirilən şəxsin xeyrinə yorulmalı məsələlər idi. Lakin bunların heç birini eləmədi, hətta təhsiləndirilən şəxsin özünün ifadəsi işin faktikallarını əks elətdirmirdi. Lakin buna baxmayaraq, həmən ifadələr belə götürək işin faktikallarına üst-üstə düşmədiyi halda onu da təhsiləndirilən şəxsin xeyrinə yozdular. Heç bir belə götürək ki, məntiqi əsası olmayan sübutları, toplanmış sübutlar, yəni ittiham tərəfindən, məhkəmə tərəfindən sadəcə notarial qaydada təsdiq edib ona hüquqi qüvvə verdilər. Görə bu hökmünə nə yazır? Allah eləsin, elə o prokurorun dediklərini yazsınlar, biz onları belə götürək ki, alternativ qoymağa kifayət qədər imkanlarımız var. Biz bu hökmü gözləyirdik, gözlənilən idi və biz heç də məyus deyilik, biz mübarizəmizi davam elətdiririk. Bizim onsuz da Avropa Məhkəməsində bundan bağlı şikayətimiz var, artıq o şikayət qeydiyyata alınıbdır. Onsuz da biz əvvəl-axır ora müraciət edəcəyik. Belə, davam edirik buraxılışımıza. Artıq
Texnologiya insan həyatına o qədər sirayət eləyib ki, illərlə axtarıb tapdığımız ömürgün yoldaşını belə robotlar əvəzləyə bilər. Bəli, yəqin ki, hər birimiz xatırladıq məsələni, Elon Musk'ın sözü gedən o yeni layihəsi İctimaiyyəti açıqlanan gündən böyük bir marağa səbəb oldu. Hətta onun hazırladığı robot həyat yoldaşı 2023-cü ilin sentyabrında $3144 satışa çıxarılacaq. Bəs nədir robot həyat yoldaşı və onda hansı xüsusiyyətlər olmalıdır? Gəlin baxaq. Vacib deyil cəlbedici olsun. Çünki gözəl görsənsə robot, sənin dostların səndən onu istəyə bilərlər ki, o robotu ver bizə. Biz istifadə edir robotu. Evə gəlirsən, misal çıxayım, soruşur ki, haradan gəlsin, saat gecə 3-dür, deməsin onun. Qıskanc olmasın, yalan danışmasın. Sarışın olsun, yəni mən istədiyim tərzə, açıqlı, sarışın, göy göz. Ürəkdən sevə bilsin. Güzel bir bayan, güzel dur, git, kal deyəcək. Böylə bir bayan istərdim. Evə gəldiyimiz zaman susacaq. Böyle dır konuşmayacak. Robot hayat yoldaşı istesem, mənə xəyanət eləməsin. Çünkü indi bütün tanıdığımız oğlanlar, kişiler, yani 80-90% xəyanət edir. Robot hayat yoldaşı mənə elə gəlir ki, mükəmməl olmalıdır. Sevgi, məhəbbət duyğusu təbii ki, yoxdur. Ən azından nə istədiyin, nə hərəkət elədiyin, sən onu proqramı yerləşdirirsən də, o daha da sərfəli olur. Mən ümumiyyətlə robot hayat yoldaşı istəmərəm, düzətsinlər. Bu Allahın işinə qarışmaq deməkdir. Mən evdə olmayanda evi təmizləsin, qabları yusun, bəylər əsəbləşdirməsin. Yəni öz işini yenə etirsin. Mən fikrimcə dursun, heç tərpənməsin. Dursun, heç tərpənməsin. Bütün xanımların əslində arzusu olan həyat yoldaşı odur. Dursun, evdə heç tərpənməsin. Deməli, görəsən, mütəxəssislər bu barədə nə fikirləşirlər, biz onu da öyrənmişik. Baxaq görək, mütəxəssislər bu məsələdə, ümumiyyətlə, robot həyat yoldaşı məsələsinin tətbiqində bizi nələrin gözlədiyi ilə bağlı nə fikirləri bölüşürlər. Baxaq. Robotlar insanlar üçün növbəti 10 illiklərdə əvəz edəcək. Bura əsasən intellekti az tələb olunan fəaliyyət sahələrə aiddir. Evdə bir robotun olması ki, insana ev işlərində kömək edir və yaxud onunla siz ünsiyyət qura bilirsiniz, sual verib düzgün cavablar ala bilirsiniz. Bu, yaxşı bir haldır. Amma həyat yoldaşı anlayışı ümumiyyətlə çox böyük bir anlayışdır. Onu robota əvəz edə bilməz. Robotlardan bir qadın kimi, bir cins olaraq bir qadın kimi istifadə edilməsi etik, əxlaqi cəhətdən düzgün deyil. Bəli, əslində, robotların düzəldilməsinə biz təəccüblənmirik. Artıq çoxdan keçmiş mərhələdir. Hazırda şirkətlər robotlarda süni intellektlə emosiyaların yaradılması üzərində işləyirlər. Artıq bəzi robotlar insan hisslərini və mimikasını belə təqlid edə bilirlər. Təbii ki, bu məsələlərin də belə desək, artıq həyatımıza bu qədər inteqrasiya etməsi tam normaldır. Bəzi insanlar üçün də mənə elə gəlir ki, heç də az sərf etməyəcəyi bir texnologiya və xidmətdir zənnimcə. Çünki o qədər adamlar var ki, heç istəmir evdə kimsə, o bayaq bir sorğuda da gördük, kimsə çox danışsın, kimsə ona çox sual versin, kimsə ona çox müdaxilə eləsin. Bax, o cür adamlara sərf edəcək bu cür həyat yoldaşı. Özü də bizdəki o toy adətənələrindən də daha ucuz başa gəlir. Cəmi $3144, yəni bizə yəni bir toy keçirmək heç olmasa 10 minə falan başa gəlir, onu da nəzərə alsaq, sərf edir zənnimcə. Davam edək, əziz tamaşaçılar, fənlərin saylarına baxılmasına ehtiyacı var. Bu barədə Elm və Təhsil Nazirliyinin Ümumi və Məktəbəqədər Təhsilin Təşkili və İdarə Olunması Şöbəsinin müdürü Elnur Əliyev deyib, fənlərə baxılması istiqamətində nazirlikdə müzakirələr başlanılıb, hansı fənnin tədris prosesindən çıxarılması məsələsinə isə baxılır, deyə əlavə edib. Bildirilib ki, növbəti tədris ilində 6-cı siniflərdə təbiət fənni tədris ediləcək, əvəzində isə 6-cı siniflərdə biologiya və fizika tədris olunmayacaq. Biologiya və fizikanı ləğv eləyib, birləşdirib təbiət fənnini tədris etməkləri mənə görə maraqlıdır. Çünki ümumiyyətlə insan bir qədər, biz təbiətdən qopan varlıqlarıq, təbiətdən gələn canlılarıq və bir qədər təbiəti öyrənməyimiz daha maraqlıdır. Xatırlayıram ki, biz də həmin yaşlarda olanda 6-cı siniflərdə filan həyat bilgisi kitabı var idi 5-ci, 6-cı siniflərdə. Bax, o təbiət fənninə çox yaxın, ümumi dünya görüşünü artıran bir kitab idi. Günü bugün belə açıb oxusan, yeni informasiyalar əldə edə biləcəyin çox gözəl bir dərsliyi idi. Bu cür məsələlərin qaldırılması gözəldir təbii ki. Əziz tamaşaçılar, yollarda isə sürət həddini aşmaya görə cəlmələr artırılır. Bu barədə də danışaq. İnzibati Xətalar Məcəlləsinə edilən dəyişikliyə görə yolda müəyyən edilən hərəkət sürətini 41-60 km/s həddində aşmağa görə
200 manat məbləğində cərimə tətbiq olunacaq. Bundan başqa, yolda müəyyən edilmiş hərəkət sürətini 61 km/saat və daha artıq aşmaya görə 300 manat məbləğində cərimə nəzərdə tutulub. Nəqliyyat vasitələrinin sürücüləri tərəfindən yol hərəkəti qaydalarının pozulmasına görə də cərimələr artırılır. Belə ki, bu qaydalara görə nəzərdə tutulan cərimənin məbləği 60 manatdan 80 manata qaldırılır. Bir tərəfli yollarda əks istiqamətdə hərəkət edən sürücülər isə 150 manat cərimələnəcəklər. Dəyişikliklə mövcud standartlara uyğun olmayan dövlət qeydiyyat nişanları ilə nəqliyyat vasitəsini idarə edənlər isə 100 manat cərimələnəcək. Nəzərinizdə qalsın, əziz tamaşaçılar. Belə, cərimələri bizdə belə artırdılar. Bundan da Salam Bakunu bugünlük təklif edirəm ki, yekunlaşdıraq əziz tamaşaçılar, gün ərzində isə xəbərlərin davamını Baku News-dan almağa davam eləyəcəksiniz. Baku TV-nin xəbər xidməti öz işini davam elətdirir. Gün ərzində ən son, ən yeni informasiyalar Baku News-da qarşınızda olacaq. Gözünüz və diqqətiniz bizdə olsun. Sağ olun, xəbərlə qalın.